Rauf, nə olub? Yaxşısan? Bilirsən, neyin yeri indi? İndi yerlərimizi dəyişirik. Sən gəl bura eləş. Qalq, qalq ayağa. Qalq, eləş olun. Eləş. Başa düşmədim. İndi başa düşəcəksən. Mən olaram psixoloq, sən olursan pasiyent. Buyurun, dinləyirəm sizi, danışın dərdinizi. Sən də gözəl psixoloqsan belə. Deyirəm, adamın dərdi olsun, bütün günü danışsın sənə. Xahiş edirəm, özünüzü xəstə kimi aparın. Buyurun, eşidirəm. Nə oldu? Qanın niyə qaraldı? Keçmiş arvadımdı. Əl çəkmirəm. Danışaydın da, bəlkə vacib məsələ deyiləm. Yox, istəmirəm. Bütün həyatımı yedim qardan.